Bu ağacın çok garibe bir maraqlı tarixçəsi var. 1995-ci ildə kəndimizin gözəl bir insanı olan Seyid Təqvalı insan Mirtağ ağa hac ziyarətindən qayıtmışdı. Biz onu ziyarətə getdik və orada mənə bir balaca qutuda Mədinə xurması təbərrük olaraq verdi. Mən də o xurmanı gətdim ailəmizdə yeyəndən sonra onu pəncərənin ağzında qumsal sahə vardı, qum vardı və oradan atapleni keçir, qızdırıcı turbalar keçir və ora atdım, dedim görəm bəlkə də göyərər. Göyərir. Telman kişi deyir ki, qışda ağacı şaxtadan qorumaq üçün təxminən 10 il onun üzərinə polietilen örtük çəkiblər. Sonra buna ehtiyac olmayıb. Düz 27 ildən sonra isə ağac bu il bar verib. Bu xurmanın yetişdirilməsi əsas elə bil ki, iqlimlə əlaqədar, hava şəraiti ilə, hava şəraitinin uyğun olduğuna görə, istilərin uzun olduğuna görə məhsul verib, özünü göstərib, indi hal-hazırda dərmişik, ağacda da saxlamışıq ki, görünsün ki, axıra qədər nəcür olacaq. Mütəxəssislər də bu fikirdədirlər ki, İranda yetişən xurma sortlarının bizim ölkəmizdə bar verməsi mümkündür. Amma ekvatorial ərazilərdə səhra iqlim şəraitində yetişən Mədinə xurması üçün bu demək olar ki, mümkün deyil. Elə ağacın yalnız 27 ildən sonra bar verməsi də bunu təsdiq edir. Ərəbistan deməli səhra iqliminə yaxın olduğu üçün həm də quru subtropikdir Ərəbistan şəraitində. Həm də onların qumun, torpağın keyfiyyəti də İrana uyğun gəlməyəcək. Onlar da səhra iqlimidir. Həm də torpaqlar səhra torpaqı, qumsal torpaqlar olduğu üçün yüksək temperaturda orada inkişaf edir, yəni xurma bitkisi. Amma bir əsfar şəraitində onun inkişaf eləməsi çox nadir təbiət hadisəsidir həqiqətən. Burada deməli bizim bir əsfar şəraitində temperatur maksimum 30 olsun, 35 dərəcə olsun yaylara. Maraqlı məsələlərdən biri də budur ki, xurma qış fəslinə yaxın vaxtda həm də öz rəngi və dadı ilə yetişib. Xurma salxımlarının hər birinin çəkisi 5-8 kiloqramdır. Şahin Həsənov, Sabir Bilalov, ATV Xəbər.